Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Fevral ayının 21-də Axçıvan şəhərindən Bayraq meydanından görüntülərimiz. Meydan çox uzaqdadır, 200-300 metr məsafədə olur, ancaq buradan da görüntüsü pis deyil. Keçən günlərdə Bayraq meydanının özünə getmişdim, lapı dirəyin yanından görüntülər aldıq, paylaşdıq. Geniş bir ərazidir, nə qədər dinçlər, dekorativ ağaçlar əkilib burada. Biraz da irəli getmək istəyərdim, ancaq burada hasar var, dəmir barmaqlıqlar, indi düşsədən daşmaq mümkün deyil. Naxçıvan şəhərində hava bugün soyuqdur. Asan xidmət binasının qarşısındayam. Keçən tikilib istifadəyə verilib. Möhtəşəm bir binası var. Hələ Asan xidmətin xidmətindən istifadə eləməmişəm, bilmirəm nə səviyyədə. Buradan o tərəfə Universitet şəhərci idi. Naxçıvan Dövlət Universitetinin köhnə binası o tərəfdə. Beynəlxalq Münasibətlər Hüquq Fakültəsi, İstiyan Mərkəzi, sonra Konservatoriya, Bədən Tərbiyəsi İnstitutu. Hamısını yığıb şəhərin bir tərəfinə toplayıblar. Bəlkə də tələbələr üçün daha əlverişlidir. Naxçıvan şəhərində də nəqliyyat vasitələrinin sayı artıb. Səhər 9-un yarısında şəhərdə hərəkət eləmək çətinləşib. İşə, dərsə gedənlər bəlkə də 5-10 ildən sonra Naxçıvan şəhərində də tıxaclara yaranacaq. Naxçıvan şəhərinə gəliş-gediş istehsalat təcrübəsi ilə əlaqədardır. Mart ayının 19-una qədər davam edəcək. Yol uzaqdır, gediş-gəliş biraz çətindir. Yoxsa 2 saat müddətində dərslərdə təcrübədə iştirak eləmək elə bir çətinlik yaratmış. Sağ olun, hörmətli izləyicilər. Hələlik bu qədər. Növbəti videolarda görüşərik. Salamat qalın.